Bugün Türkiyədə istiqlaliyyət müharibəsinin başlanğıcından 104 il ötür. Ölkədə Atatürk'ü alma, gənclik və idman bayramı günü qeyd olunur. Bu bayram ölkədə necə qeyd olunur? Əməkdaşımız Natiq Cirağzadə bizi məlumatlandıracaq. Salam Natiq, Türkiyədə bayram abu havası necədir hal-hazırda? Buyur, səni eşidirik. Salam, hər vaxtınız deyil. Bildiyiniz kimi Türkiyə Osmanlı dövləti daxilində, Osmanlı dövlətinin zamanında altı dövlətlər tərəfindən media mərkəzinin məhudiyyətlər qurulduqdan sonra Mustafa Kemal Atatürk'ün rəhbərliyində yeni bir istiqlaliyyət müharibəsinə başlamışdı. Bu da məhz Samsundan Bandırma gəmisi ilə 19 may tarixində çıxışı ilə reallaşmışdı. Bu gündə 1938-ci ildə Atatürk'ün vəfatından bir neçə ay öncədən məşqi gün gəncləri anma günü kimi qeyd olundu. Elə buna görə də bu gündə İstanbul başda olmaqla, Ankara başda olmaqla Türkiyənin 81 vilayətində 19 may Atatürk'ü anma gənclər idman bayramı qeyd olunur. İstanbulun müxtəlif meydanlarında və açıq hava səhnələrində İstanbul Bələdiyyəsi və Şəhər Valiliyi tərəfindən o cümlədən də yerli idarə organları tərəfindən müxtəlif konsert proqramları tərəfindən keçirilir. Bu gün İstanbulun Maltepe, Bayrampaşa və Hərbiyyə açıq hava konsert sahəsində konsert proqramlarına qədər tutulur. Günün ikinci yarısı əsasən vətənpərvərlik mövzularında müxtəlif şovların və şehir tədbirlərinin həyata keçiriləcəyi haqqında məlumat var. Biz də bu tədbirlərin Türkiyədə yaxın işlək edəcəyi və İstanbul sakinlərinin 19 may keçmişini həmçilərini çəkiləcəyi. Ümumiyyətlə, onu da belirəyim ki, Türkiyədə 19 may digər bayramlar kimi, digər milli bayramlar kimi xüsusi təntənə ilə qeyd olunur. Şəhərin vətən prospektində hərbi orkestrin müşahidə ilə keçid edilir. Burada ənənəvi olaraq İstanbul Bələdiyyəsi Başkanı, eləcə də Şəhər Valiliyinin rəhbərliyi və hərbi komandanlıqlar, eləcə də polis qüvvələrinin komandanlıqlar bilgi rəsmi şəkillərdə iştirak edirlər. Ankara'da yaşayan bugün münasibətilə Türkiyə dövlətinin qurucusu Mustafa Kemal Atatürk'ün